1 avqust 2023-cü il. Xəbər verdiyimiz kimi iyulun 28-də Bakı Ağır Cinayətlər Məhkəməsində qonşusunu qətlə yetirməkdə təqsirləndirilən meyxanaçı Rəşad Dağlıya hökm oxunub. Hökmə əsasən Rəşad Dağlı 9 il 6 ay müddətinə azadlıqdan məhrum edilib və Qafqazinfoya hadisədən öncə İskəndərin Rəşada yazdığı mesajların motivləri də bəlli olub və həmin mesajları motivi ilə bağlı deməli bəzi məsələləri diqqətinizə çatdırıram. Məlum olub ki, Rəşad Dağlı nömrəsinin çox yayıldığı ərəfədə telefonunu bir müddət bağlı saxlayıb. Bu zaman isə İskəndər Rəşadın qardaşına zəng edərək onu axtardığını bildirib. Rəşad Dağlı isə İskəndərin onu axtardığını öyrənəndə əvvəlcə ona tanımayıb, meyxanaçı Ələkbər Yasamallının bibisi oğlu olduğunu biləndə tanıyıb. Lakin İskəndər Mehdiyevin narkotik satışına görə dəfələrlə məhbus həyatını yaşadığını bilən Rəşad onu ciddiyə almadığını deyib. İskəndərin israrlarından sonra Rəşad ona zəng eləyib. İskəndər isə həbsxanada olanda bir nəfərin Rəşad Dağlı haqqında üzdən iraq ifadəsini işlətdiyini deyib. Rəşad Dağlı İskəndər Mehdiyevə üzdən iraq söhbətinin kim tərəfindən edildiyini, bu şəxsi ortaya çıxarmasını onunla görüşüb söhbəti aydınlaşdırmaq istədiyini deyib. İskəndər isə həmin şəxslə görüşməyin lazım olmadığını bildirib, o Rəşada bu söhbəti özün edəcəyini deyib. Rəşad Dağlı söhbəti ciddiyə almadığı üçün telefonu söndürüb, daha sonra telefonu açanda İskəndərin ona mesajlar yazdığını görüb. Mesajı diqqətinizə çatdırıram. Qaqaş, mənəm İskəndər. Qaqaş, mən sənə çox dedim, sən az eşitdin. Mən hara kimi lazımdır, səni müdafiə etdim. Rəşad, üzdən iraq söhbətin gedir. Nə qədər tezdir, gəl qabağını al. Növbəti mesajda, qaqaş, nə oldu, razılaşdın? Yəni, bu olub. Rəşad, mən 3 gündür ki, səni müdafiə edirəm. Sən də gəl mənə dəstək ol. Gəl, tək sənlə, tək mənlə görüşəcəksən. Sadəcə görüşək, bir iki şey var ki, onları sən bilirsən. Növbəti mesaj. Rəşad, o boyda mövzu gedir, sənin üçün heç maraqlı deyil. Mənə təcili zəng elə, gözləyirəm. Və digər mesaj. Rəşad, sən gəlməsən, məcbur olub məhlədən bir iki nəfəri götürüb söhbətə gedəcəm. Dua elə, söhbətimiz sülhlə qurtarsın. Rəşad İskəndərin bu mesajlarından sonra onun Yasamalda lazımsız söhbətlər çıxaracağını düşünərək görüşə razılaşıb. İskəndər bu zaman ona boş gəlməməsini deyib. Yəni, boş deyərkən bıçaq filan nəsə götürməsini. Rəşad görüş zamanı İskəndəri başmaqla görüşüb və ona başmaqla söhbətə gedərlər deyib. İskəndər isə narahat olma deyərək Rəşadın maşınına eləşib. Rəşad yolda təkidlə ondan ad soruşsa da İskəndər ona heç nə deməyib. O Rəşada həmin adamla özünün görüşməsinə ehtiyac olmadığını bildirib. Həmin adamın problemi var. Ona 6000 manat lazımdır. Həmin şəxs 3000 manat tapıb, 3000 manatı isə qalıb. 3000 manat versən, söhbət bağlanar. Bu, İskəndərin Rəşada dedikləridir. Rəşad isə cavabında, mən 3000 versəm, üzdən iraq olmuram, verməsəm, üzdən iraq oluram sualını verib. Rəşad bundan sonra həmin adamın yanında yanına getməyi tələb etsə də İskəndər bundan boyun qaçırıb o İskəndərə. Bunun mənə heç bir aidiyyəti yoxdur. Bu sözü deyənlərin yanına gedək. Biz buna görə görüşdük axı deyib. İskəndər isə bir nəfərin də belə söhbəti gedirdi. Həmin söhbət pulla həll olundu söhbətini, sözlərini deyib. Rəşad pul verməyə etiraz edərək gedək bu sözü deyənlər mənə sübut etsin söyləyib. Rəşadın sözlərinə görə İskəndər pul ala bilməyəcəyinə əmin olduqdan sonra onun ünvanına ağır söhüşlər söhüb, yəni Rəşadın ünvanına. Rəşadın iddiasına görə İskəndər maşının sürətlər qutusunu, yəni korobkanın yanına qoyulan bıçağı əlində oynadırmış. Bıçağı da onun əlindən alaraq İskəndəri vurduğunu deyib. Bu, Rəşadın istintaqa verdiyi ifadədir. Rəşad bildirib ki, İskəndər bu söhbəti pula görə ortalığa atıb, bu SMS-lər də, yəni həmin mesajlarda da öz əksini tapıb. Qeyd edilir ki, məhkəmə zamanı İskəndər Mehdiyevin yaxınları Rəşad Dağlıdan şikayətçi olmayıb.